Düşman tərəfindən bu əraziyə atılan xeyli sayda mərmilərin və raketlərin içərisində bu günlərdir aşkar olunmuş bir ədəd kaset başlıqlı raketlərə məxsus olan bomblet aşkarlanmışdı və bu bomblet müəyyən olunmuşdu ki, Smerç raketləri adlanan 300 mm'lik 9M55K modelli raketlərin kaset başlığı daşıyan tipindən atılmışdı və burada əhali çox güman ki, kəndin yaşayış məntəqəsinin yaxınlığında düşdüyünə görə mülki əhali hədəf alınmışdı. Bu bombalar qadağan olunmuş bombalar adlanır. Eyni zamanda kaset başlıqlı bütün bombalar, bütün bomblet daşıyan mərmilər hamısı beynəlxalq konvensiyaya uyğun olaraq, yəni bunlar artıq qadağan olunmuş sayılır. Dikkat! Patlayış!